Ötən gün Bakıda intihar edən 21 yaşlı Niftaliyev Şamxal Təbriz oğlunun özünə qəsd etməsi ilə bağlı bəzi təfərrüatlar məlum olub. Qafqaz İnfo-nun əldə etdiyi məlumata görə hərbi xidmətdən yeni qayıdan gəncin sevdiği qıza görə intihara əl atdığı bildirilir. Belə ki, Şamxalın ailəsi onun sevdiyi qızla münasibətlərini rəsmiləşdirilməsinə razı olmayıblar. Onun bu səbəbdən nənəsinə məxsus evin eyvanında intihar etdiyi qeyd olunur.